Dəmir yol vağzalının qarşısında yerləşən parklanma ərazisində əvvəllər sürücülər bura daxil olarkən saatlarla hətta daha çox öz nəqliyyat vasitələrini park edirdilər və qarşılığında sadəcə kiçik bir məbləğ ödəyirdilər. Amma artıq vəziyyət tamamilə dəyişib. Burada tətbiq olunan tariflər bir neçə gündüki sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Kimi qərarın qəbul edilməsini müsbət qarşılayır, kimi də əksinə tariflərin həddindən artıq baha olduğunu deyir. Tariflər müəyyən olunan digər ərazilər isə Hökumət Evi, Qış Parkı və Mərkəzi Parkdır. Yerüstü Nəqliyyat Agentliyinin yeraltı parklanma məntəqələrində aprelin 1-dən etibarən yeni tariflər tətbiq olunacaq. Bəzi əlavələr olacaq və bəzi dəyişikliklərin olması nəzərdə tutulur. Belə ki, saatlıq paketlərdə dəyişikliklər, aylıq paketlərdə isə əlavələr var. Məsələn, Qış Parkında təklif olunan aylıq paketə görə hər gün 12 saat maşını park etmək üçün 80 manat, 24 saat üçün 120 manat ödəniləcək. Qonşular paketinə görə isə bu məbləğ 50 manat təşkil edəcək. Bir-iki dəfə olub ki, parkinq girmişəm. Qiymətlər deyilənə görə artır. Yəni, hər şeyin qiyməti qalxır. Olsun, nə deyə, hamı bilir ki, ödəyəcək də yəni. Bugün mən şokdaydım. 80 manat çox bahadır. Yəni, cəmaat bizdə belə maaş almır. Yəni, ölkəmizdə özünüz bilirsiniz ki, və 80 manat vermək 12 saatlıq, yəni 24 saatlıq başı 120 manatdır. Yəni birinci asparking əvvəl mən ödəyirdim. Yəni gün ərzində 8-9 manat çıxırdı. O da baha olub. Yəni keçdik bura. Deyirlər ki, gələn aydan qiymət qalxacaq. Deyirəm nə qədər qalxa bilər? 30 manat deyindi, maksimum 40 olacaq. 80 manat elə şey olar. Yox, çox bağadır. Yəqin ki, mən başqa yer tapacam parkinqə eləmək üçün. Qiymətlər 30 manat idi, mən bu yaxında yaxşıyıram. Amma nə deyəsən, aprelin 1-dən qiymətlər qalxmalıdır. Məncə, bir o qədər də təsir eləməz. Çünki bu məhlələrdə saxlayanda ondan baha başa gəlir. Hər tim başı kimlərsə yaxınlaşırlar, elələr. Ona görə elə burada saxlamaq həm təhlükəsizdir, həm yağışdan, günəşdən, küləkdən qoruyur, həm də ki, qiyməti də belə, yəni, rasionaldır. Onda mən başa düşdüyüm qədərilə siz aylıq paketə üstünlük verirsiniz. Bəli, bəli. Çünki mən bu yaxında olduğuma görə burada, yəni mən maşın saxlamaq mənə sərf eləyir. Ekspertlərin fikrincə isə yeni parking tarifləri şəhərdə mikromobilliyin inkişafı üçün labüddür. Küçə sahəsin sadəcə səhərdən axşama kimi parklanmaq kimi bir istifadə edə bilmərik. Daha səmərəli istifadə yönündə, qısa məsafədə xüsusən nəyə görə biz daha çox şəxsi nəqliyyatdan istifadə edirik. Çünki digər növlər üçün şərait yaradılmıyıb. Digər növlər dediyimiz piyada hərəkətidir, mikromobilliyidir, ayrılmış avtobus zolaqlarıdır. Bu, qısa məsafədə mobilliyi təmin edən növlərdir. Amma bunu stimullaşdırmaq üçün məhz parkingin qiyməti insanların prioritetinə təsir edəcək ki, müəyyən məsafəni hansı növlə hərəkət etsin. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, qurumun balansında olan yeraltı parklanma məntəqələrində yeni aylıq tariflərə əsasən qiymətlər bir gün üçün 1 manat 66 qəpik, 4 manat 66 qəpik arasında dəyişir. Hətta ən yüksək aylıq tariflər üzrə bir saat üçün ödəniş cəmi 20 qəpik təşkil edir. Hökumət evi, Qış Parkı və Mərkəzi Parkda yerləşən yeraltı parklanma məntəqələrində parklanma fəaliyyətindən daxil olmalar xərcləri tam qarşılamır. Eyni zamanda qeyd edək ki, burada yerləşən infrastruktur da qənaətbəxş hesab olunmur. Burada liftlərdən, eskalatorlardan, ödəniş terminallarından və yanğını mühafizə sistemlərindən söhbət gedir. Onlar qənaətbəxş deyil. Onların yenilənməsi və təmiri isə əlbəttə ki, ciddi vəsait qoyuluşu tələb edir. Bu xərclərə azaldılması, eyni zamanda xidmət səviyyəsinin yüksəldilməsi məqsədi ilə tariflərin dəyişdirilməsi tam məqsəd uyğun hesab olunur. Həmin ərazi parkin sahəsi deyil. Nə də adi olaraq bizim məqsədimiz kommersiya fəaliyyəti ilə məşğul olmaq deyil. Çünki biz daşıma şirkətiyik və sərnişin daşıma da bizim prioritet sahələrdən biridir. Bizim məqsədimiz sərnişinlərin platformalara və qatarlara rahat daxil olması və çıxışını tənzimləməkdir. Lakin bu kimi hallarda bəzən olur ki, həmin ərazidə yaşayan sürücülər və yaxud həmin ərazidə çalışan əməkdaşlar, digər qurumun, şirkətlərin, biznes mərkəzlərinin əməkdaşları öz maşınlarını saxlamaq üçün həmin ərazidən istifadə edir, həmin ərazinin meydançasını tutur və bizim sərnişinləri mənzil başına daşıyan avtomobillərin həmin əraziyə daxil olmasına çətinlik yaradır. Bu baxımdan biz bu tarif sistemini tətbiq etməklə bağlı qərar vermişik. Xatırladaq ki, Hökumət Evi, Qış Parkı və Mərkəzi Parkda yeni tariflər aprelin 1-dən tətbiq olunacaq. Səbinə Şükürova, Səfər Nəzirov, İTV Xəbər.